Nun və ya al-qələm. Qələm surəsi Məkkədən nazil olmuşdur. 52 ayədir. Bismillahir-rahmanir-rahim. Bağışlayan və məhriban Allahın adı ilə تبارك الذي بيده الملك وهو على كل شيء قدير ما انت بنعمه ربك بمجنون Nun. Bu Allah və onun rəsulu arasında olan bir rəmzdir. Bu kitab həmin bu hərflərdən təşkil olunmuşdur. Amma bəşərin onun bənzərini gətirmək güdrəti yoxdur. Bu kitabın möhkəm ayələri və bu cür mütəşabih ayələri vardır. And olsun qələmlərin üzərində yazdığı Nurlu lövhü məhfuza və qələmin batırlar ağ yazdığı mürəkkəbə və hər hansı bir sulu cövhərə and olsun qələmə lövhü məhfuzda yazan ilç qələmə hesablayıcı mələklərin qələminə və pak insanların qələminə və qələmlə yazılanlara elmlər və ləhf-i məhruzun üzərində qələm vasitəsilə əmanət olaraq verilmiş sirlər və salihlərin əməl dəftərlərində yazılan gözəl əməllərə qələm sahiblərinin yazdığı və faydalı elmlərə ki sən Rəbbinin neməti və lütfü sayəsində divana değilsən وَإِنَّ لَكَ لَأَجْرًا غَيْرَ memnun Şüphesiz senin için dünyada ve ahirette minnetsiz ve sonsuz bir mükafat vardır. Ve inneke le ala azim. Həqiqətən sən bütün insanı əxlaq fəzilətlərinin cəm olduğu böyük bir əxlaqa maliksən. Fəsətubsir və yubsirun bi'aykumul mufstun. Kezlilə sən də görəcəksən. ve onlar da görecekler ki sizden hansı biri sen ya düşmenlerin deliliyə düçar olub İnna <laughs> rabbaka huwa a'lemu biman dalla an sabilihi wa huwa a'lemu bil mutaddidin Hakikaten Rabbin özü, O'nun yolundan azanları da, doğru yolda olanları da daha yakışı bilir. فَلَا تُطِعِ seni ve Allah'ın ayelerini tekzip edenlere itaat etme. və dulun tudehinu feyudehinun Çünki onlar çox istəyirlər ki, sən yumşaqlıq göstərəsən və sazışa girəsən, onlar da yumşaqlıq göstərsinlər və səninlə sazış etsinlər. ولا تطع كل حالث ما هين و إطاعت etmə çox andıçan və alçaq olan heç bir kəsə hamma zimməş xoq ey bağtarana pis danışana və söz gezdirənə menna'il lil xeyr mu'tadin əsib bərç xəsisə xeyirdən saxlayana təcavüzkərə və günahkərə utul lim ba'd ve bundan bütün bu çirkin sıfatlardan savayı çobuda va ve esli kökü bilinmeyene bu günahları Ona görə edir ki, mal dövlət və oğullar sahibidir. Veyom izihun waqatil waq'a Bizim ayələrimiz onu oxunduğu zaman deyər. Bunlar keçmişdəkilərin əfsanələridir. سَنَسِمُهُ عَلَى الْخُرُطُومِ Biz onun dağı إِنَّا بَلَوْنَا كَمَا بَلَوْنَا İzə qəsmü la yusrimnəhə musbihin Biz vaxtı ilə Yəməndə sənə yaxınlığındakı o bağ sahiblərini imtahana çəkdikimiz kimi bunları da Məkkə əhlinə də imtahana çəkdik. O vaxt onlar Şəhər çağı onun meyvələrini mütləq dərəcəylərini andıçmışdılar. Və ana yəstəsnun. Halbuki öz fikirlərində meyvələrdən fəqirlər üçün heç bir şeyi istisna etmirdilər və inşallah əgər Allah istəsə demirdilər. فَطَافَ عَلَيْهَا طَائِفٌ مِّن رَّبِّكَ وَهُمْ Beləliklə, gecə vaxtı, onlar yuxudayırken, senin Rabbin tərəfindən olan böyük bir bəla o bağı bürüdü. Fə osbəhət kəssarim. Ora meyvələri dərilmiş və ağacları yanıb qaralmış bir bağa döndü. "Tanadəhum osbihin." Şəhər çağı, onlar bir-birlərini belə səslədilər. أَنِ اغْدُوا عَلَىٰ حَرْثِكُمْ إِن كُنتُمْ صَارِمِينَ أيرمي məqsədiniz varsa, erkəndən öz bağınıza فَانْطَلَقُوا وَهُمْ يَتَخَافَتُونَ Beləliklə bir-birləri ilə yavaşca söhbət edə-edə yola düşdülər. Onlar deyirdilər: Əllā yadkhulannal-yawma alaykum miskīn. Mabada bu gün hər hansı bir fəqir bağa sizin yanınıza gəlsin. وغدوا على حرد قادرين انظر <سؤال> سهر الكم هاجر مهرومة مايمة سبيلك التلف فلما رأوها قالوا إنا لضى bağı gördüyüdə de dedilər yəqin ki yol azmışıq yaxud haq yoldan azmışıq bel nahnum mahrumun nəinki yalnız haqqın yolundan azmışıq hətta əslində biz haqqın nemətindən və öz əçliyimizdən də məhrum olmuşuq قَالَ أَوْسَطُهُمْ أَلَمْ أَقُلْ لَكُمْ تُسَبِّحُونَ Onların orta yaşlısı, en ağıllısı ve düzgünü dedi. Meğer size demedim mi ki, niye Allah'ı her hansı bir nöksandan ve eybden paç ve uzak bilmirsiniz? Allaha qarşı çıxmağı qərar almaqla əməli surətdə onu aciz hesab etmiş olursunuz. Qulub subhan rabbina inna kunna zalimin. Dedilər: "Rəbbimiz paçdır." Həqiqətən biz zalım idik. Və aqabla ba'dhum ma'a ba'diyya tanawmun Sora bir-birlərinə üst tutaraq danlamağa başladılar. Dediler vay halımıza, şüphesiz biz türyan eden idik. bilsin ki Rabbimiz onun yerine bize ondan daha yaxşısını versin ona göre ki bizim öz Rəbbimizə rəğbətimiz var Bizim dünyadaki azabımız beledir. Elbette ahiret azabı daha büyüktü. Çaş bileydiler. İnne lilmuttaqina inda bihim <Sessiz> jannatin Şüphesiz takvalılar için Rabbi yanında nimetli cennetler vardır. Athana ja'alu'l muslimina kel mujrimin Böyle biz teslim olanları ahiret mükafatı bakımından günahkarlarla beraber tutarıq mı? Mâ lekum keyfe tehkumûn Size ne olup, nece hökm edirsiniz? Em lekum Yoksa sizin öyle bir semavi kitabınız var ki orada okuyorsunuz ki o alemde beğenip seçtiğiniz her şey sizin içindi. Emlekum eimanun aleyna vaktu ila yomil <laughs> kıyameti inna lekum Ya belcə qiyamət gününə dəy sizin bizimlə möhkəm əhd peymanınız vardır ki cənnət və axirət nemətlərindən hər nəyə hökm etsəniz sizin olacaqdır. Zennuhum enyuhum bizalik zaim. Onlardan soruş ki hansı biri buna bu iddiyaya zamindir? hemlehum şurakâ feletu bi şurakâihim in kânû sâdıkîn Ya belki şerikleri vardır Bu iddianın sahihliği barada şerikleri Yaxud sabah onlara nicaat verib məqam əta edən Allah'a şərik olan məbudları var? Belə isə şəriklərini gətirsinlər, əgər düz danışandılarsa. Yahu men yukşafu an saqi wa yud Yadasal o günki işləri olduqca çətinə düşər və məzəmmətlə səcdə etməyə dəvət olunarlar lakin səcdə edə bilməzlər çünki dünyadakı təkcəbbür sifəti onların qamətlərinin əyilməməsi ilə təcəssüm olunur khoshi'atan afsa قَدْ كَانُوا يُدْعَوْنَ إِلَى السُّجُودِ وَهُمْ سَالِمُونَ Gözleri yere dikiler, zillet vücudlarını bürüyer. Halbuki onlar, dünyada sağlam oldukları halda Allah'a secde etmeye davet olunurdular. فَذَرْنِي <laughs> وَمَيْتَنَا viha al-hadifi sanstadircum min hayth la ya'lamun belə isə bu kəlamı quranı təkcib edənləri mənim öhtəmə burax ki tezliklə onları özləri də bilmədikləri yerdən tədriclə əbədi əzaba və bədbəxtliyə tərəf yaxınlaşdıracağıq. Və, və mən onlara məhəllət verirəm ki, günahları və bədbəxtlikləri ən son həddə yetişsin və həqiqətən mənim məkrəm Tedbirim, və tədbirim möhkəm və sabitdir. Əm təsənuhum əcrən fehum mimməngərim musqalun. Nəhər onlardan öz risalətin müqabilində bir muzdmu istəyirsən ki, onlar Ağır bir borç yükü altında qalıblar. Əm indehumul gayb fehüm yektubun. Ya bəlkə qeyb lövh-i mahfuz ilmi ya hər bir şeyin qeybi həqiqətləri onların yanındadır. Ona əsasən yazılır. Öz şirk və pozğunluqları üçün delil, sübut getirirlər və sənə ehtiyacları qalmır. Fasbir li hükmi rabbika və la təkun ka sahibil hüti iznədə və hu məkzum. Belə isə, Rabbinin hükmünə səbr Onların mehvine telesme ve balık sahibi Yunus kimi olma. O zaman o, gemgüsseyle dolu bir gelble, balığın karnında Allah'ı sesledi. Allah rəbbi tərəfindən bir nəmət, tövbənin qəbulu və mənəvi vilayət ona yetişməsi idi. Həqiqətən balığın qarnından məzəmmət olunmuş və qovulmuş halda quru bir səhraya atılacaqdı. Lakin rəhmət ona yetişdi və son dərəcə hörmətlə sahilə çıxdı. Və cədvə bə Belâliyle Rabb'i yeniden vehhetmeyle ve hususi lütflerine şamil etmeyle onu seçti ve salihlerden etti. Ve <Sessizlik> inne الذِّكْرَ وَيَقُولُونَ إِنَّهُ Hakikaten kafir olanlar bu zikri Kur'an'ı eşiden zaman az kalırdı seni gözlerinin nehsliği ile titretsinler ve Kur'an'ı derk etmeyden aciz olduklarına göre onu getirenin baresinde değiller. Hakikaten o bir divandır. Ve zikrun Halbuki bu peygamber ve bu Kur'an alemlere öyüd nasihat vasıtasından başka bir şey değildir.